Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Saxlamayat az xarici mətbuata istinadən xəbər verir ki, bu meyvə suyu vasitəsilə 45 min Avstriyalı xərçəng və digər xəstəliklərdən xilas olmuşdu. Avstriyalı Rudolf Brosch xərçəngə təbii çarə tapmaq üçün həyatını həsr etmişdir. Brosch'a görə xərçəng sadəcə zülallar sayəsində həyatda qala bilir. Bu səbəblə 42 gün ərzində yalnız çay və bu qırmızı çuğundur əsas maddəsi olan qarışıqdan içmək lazımdır. 42 gün ərzində xərçəng hüceyrələri aclıqdan ölür. Bütün orqanizm sağlamlığına qovuşur. Ərzaqlar, çuğundur, yerkökü, kərəviz, kartof, turp hamısını blenderdə qarışdırın. Bu meyvə şirəsindən vücudun ehtiyacı qədər için. Qırmızı çuğundur leykemiya və digər xərçəng növlərində təsirlidir. Qırmızı çuğundur orqanizmdəki və qandakı toksinləri təmizləyir.